Vaşinqtonda milli lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş tədbirlər keçirilib. Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyində təşkil olunmuş anım günündə yerli ictimaiyyət nümayəndələri, Birləşmiş Ştatlarda yaşayan həmyerlilərimiz, səfirliyin əməkdaşları iştirak edib. Səfir Elin Süleymanov milli lider Heydər Əliyevin Azərbaycan dövlətçiliyinin qurulması və inkişafında əvəzedilməz rolu və misilsiz xidmətlərindən söhbət açıb. O, Heydər Əliyevin şəxsi fədakarlığı, uzaqgörənliyi, qətiyyəti, müdrikliyi və xüsusi bacarıqları sayəsində ölkəmizi inkişaf yoluna gətirdiyini xatırladıb. Diplomatik sahədə milli liderin çoxsaylı uğurlarından danışan səfir onun müdrikliyi sayəsində Azərbaycanın dünyada mövqeyinin gücləndirildiyini bildirib. Həmçinin anım günü çərçivəsində Azərbaycan səfirliyi Amerika Birləşmiş Ştatlarının Maryland ştatının qida bankına ianə edib. Anım tədbirlərində Amerikada yaşayan Azərbaycan icmasının üzvləri də iştirak ediblər. Onlar milli liderin Azərbaycan diasporunun güclənməsində rolundan danışıb hər zaman xaricdəki azərbaycanlılara dəstək verdiyini qeyd ediblər. Mən birinci dəfə 1994-cü ildə rəhmətli Heydər Əliyevi yaxından gördüm. Bu da ona görə idi ki, Amerikanın o zamanki vitse prezidenti Al Gore'la rəhmətli Heydər Əliyev arasında Qahirədə görüş olacaqdı və mən orada o görüşdə tərcüm edirdim. Ki mən hər iki tərəfə tərcüm elədim. Heydər Əliyevdən mənim yəni birinci təəssüratım bu idi ki, Heydər Əliyev dünya məsələlərini dərindən bilən, Azərbaycan məsələlərini, bölgə məsələlərini xüsusilə yüksək səviyyədə bilən, bütün incəliklərini bilən bir adam kimi tanıdım və gördüm. Eyni zamanda Heydər Əliyevin özünü necə aparması mənə çox maraqlı idi. Yəni, Amerika kimi fövqəli dövlətin bir rəhbəri oradadır, Heydər Əliyev də ən azından o zaman yəni kiçik bir dövlətin rəhbəri idi. Amma Heydər Əliyev özünü Al Gore-la və sonrakı görüşlərdə Bill Clinton-la eyni səviyyədə görürdü. Yəni qətiyyən çəkinmirdi, Azərbaycan məsələlərini onlara başa salırdı, özü də bütün xırdalıqları ilə yaxşı izah eləyirdi, qane edici, inandırıcı izahlar verirdi. Bu mənim üçün çox maraqlı idi. Yəni, mən Heydər Əliyevi sözün əsli mənasında, o ingilis dilində necə deyirlər, statesman, yəni dövlət adamı, dövlət xadimi gördüm ki, doğrudan da təcrübəli, bilikli və bacarıqlı bir şəxsiyyət idi və mən buna inanıram ki, bugün Azərbaycan öz müstəqilliyini Heydər Əliyevə borcludur.